dediyiniz toğunduğunuz məsələlər adətən müxtəlif cərəyanlar, təhriqətlər tərəfindən etirazlarla qarşılanıb. Bəyəxt dedim təkrar olunacaq dərəcədə üzləşmişsiz insanlar hissisi öldürmək, daha fərqli şəkildə cəzalandırmaq cəhdləri olub. Bəli var, hələ də var. Hələ də Proses var. davam eləyir. Bu bilirsiniz necədir? Mən ə, bunu burada məcbur qalıb sual verdiyinizə görə açıqlamaq məcburiyyətindeyim. Yəni vaxtilə də olmuşdu bu məsələlər, indin özündə də hətta bir məqamı qeyd edeyim ki, Fazil Mustafa'nın cüllələnməsi ilə bağlı olan məsələdə mənim də adım onlarda olubdu. Məhkəmədə də bəzən Fazil bəyin demədiyi məsələlərin gündəmə gətirildiyini görürük. Mənim işətdiyim ifadələri orada da qeyd eləyirlər. Yəni bu məsələ təəssüflər olsun ki, hələ də öz aktuallığını qoruyur, amma mən həmişə demişəm, ailəmə də demişəm. Yəni mən heç bir zaman, heç bir zaman, heç nədən, heç kimdən qorxmadan öz bildiklərimi, doğruları insanlara çatdırmağa çalışacağam. O da harda qırlar, qırlar. Çünki əsas məsələ bizim çox yaşayıb, az yaşamağımız deyil, doğru yaşayıb, dürüst yaşayıb və o şəkildə də bu verilən canı verənə təhfil vermək.